Əziz dostlar, günlərdir bu barədə yazılır və danışılır. Amma biz heç birimiz hadisələrin bu qədər şişməsini, bu dərəcəyə gəlməsini istəməzdik. Ən azı buna səbəb olacaq, xüsusi heç nə etməmişdik. Əlbəttə ki, hər ailədə kiçik söz-söhbətlər, xırda incikliklər olur və bəzən belə hallar çox vaxt tərəflərin daha sonraki birgəliklərinə, bir-birlərini daha içdən tanımasına təsir edir. Hər şərdə bir xeyir var məsəli kimi. Prime Time Ans xəbər verir ki, ötən gündən etibarən boşanma xəbərləri ilə gündəmə gələn blogger Aynişan Quliyevanın həyat yoldaşı, fitness məşqçisi Kənan öz Instagram səhifəsində yazıb. O bildirib ki, Aynişan ilə aralarında kiçik bir incilik olub. Stat. Əslində bizim bu boyda şişirdiləcək bir problemimiz yox idi. Amma bunu bəzi insanlar özləri şişirdib, yüksəldib daha sonra bizi o yüksəklikdən ittiham etməyə başladılar. Biz də insanıq, gəncik, emosiyalarımız, çılğınlıqlarımız var. Güya heç bir ailədə tərəflər arasında incilik olmur, ötəri stres səbəbindən Instagramdan, WhatsAppdan bir-birini silən olmayıb. Biz də sizdən biri sayılmırıq. Bizim də buna kiçik bir haqqımız çatmırmı? Alın bunu bu qədər şişirdin deyə xahiş etdik, ya bir-birimizi ictimai hörmətsizlik etdik, ünvanımıza xoşa gəl sözlərimi işlətdik. Bu ssenari biz yox, sizin əl işiniz idi. İcazə verirsinizsə, əslində dağılmamış həyatımıza qaldığımız yerdən davam edək və son olaraq Instagramdan çıxarmaq, ürəyindən, taliyindən çıxarmaq deyil. Sizi sevirik. Siz də sevin. Cütlüyü ötən gün şəhərdə gəzərkən görüntülüyüblər. Ər-arvad itlərini gəzintiyə çıxarıblar.